Anar məsələn sözün üzü bu verilişdən sonra ə, yəni Elşad Huseynlə qarşılaşmaqdan qaçdım. Çünki o verilişdə mənə çox aqressivləşmişdi, göstərmişdi məni. Elşad mən bir daha, daha deyirəm, Elşad DJ vaxtlarında olanda, radioda çalışan vaxtlarında çox maraqlı DJ idi. Hı -hı. Elşad ilk DJ-lərdən idi ki, hansa bir ə, məsəl üçün Tupac-ın mahnısını təqdim eləyəndə Tupacla birgə efirdə mahnını oxuyurdu. Çox sədaqətli insandır. Ondan sonra ə e, 106 FM-də nə qədər gəldi e, DJ-lər. Ə mm Əşat -hmm. e, Qosudan sonra onun mm -hmm. yolun getdilər amma onun kimi Deyli. o efiri, o tempi saxlaya bilmədilər. O insan show biznesdə nə baş verirdisə, hətta mahnılarında da onu deyirdi. Mm -hmm. Cəsarətli Cəsarətli insandı. İnsan qorxmurdu. Mm -hmm. İnsan bizdə verlişdə işte, elə şeylər dedi ki, ə e, Yəni biz o sirləri ona təqdim eləyəndə insanlar var idi ki, deyə bilərdilər ki, yox mən ona demirəm, amma Ərşad ona dedi.